İllərdir Şirvan şəhərində Məhəmməd Füzuli Parkı baxımsız vəziyyətdə idi. Artıq 2020-ci ildə tikintisinə başlanıldı və indi isə yenidən qurularaq sakinlərin istifadəsinə verilib. Digər məqamlardan biri isə ərazidə olan yeraltı keçidin uzun illərdir bağlı olmasıdır və artıq bu da sakinlərin istifadəsinə verilib. Lakin xoşagəlməz məqamlardan biri budur ki, yeraltı keçid istifadəyə verilsə də yaşlı insanların əllərini tutub rahat hərəkət etməsi üçün dəmir tutacaqlar nəzərdə tutulmayıb. Sakinlər narazılıq edirlər və həm də yaşlılar düşüb çıxa bilmirlər. O günlərdə bir yaşlı gileylənirdi burada. Olsa daha gözəldirlər. Yani yaxşı olar ki, yeraltı keçiddən həmin tutacaqlar bərpa olunsun və yaşlılarımız rahat geçsin, gəlsin. Ümid edirik, sözü gedən məsələ ilə bağlı tezliklə aidiyyatı qurumlar hərəkətə keçərək bir tədbirlər görər.